Azərbaycan hakimiyyəti göstərdi ki, bütün dünya dəyişsə də onun dəyişmək fikri yoxdur. Azərbaycan hakimiyyəti göstərdi ki, İlham Əliyevin Putinlə, Lukaşenko ilə müttəfiqliyi təsadüfü deyil. Onların siyasətini, onların insan haqlarına olan nifrət siyasətini bölüşür. Bugün Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyası fəalı, eyni zamanda partiya sədri Əli Kərimlinin ictimai əsaslarla mühafizəçisi Niyaməddin Əhmədovun məhkəmə prosesi keçirilib və sözü gedən şəxsin 13 il müddətinə azadlıqdan məhrum edilmə qərarı qüvvədə saxlanılıb. Qərarla bağlı növbə ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli, Niyaməddin Əhmədovun atası Arif Əhmədov, Müsavat və Milli Şura üzvü olan Tofiq Yaqublu öz irad və etirazlarını bildiriblər. Xatırladaq ki, Niyaməddin Əhmədov terrorçuluğu maliyyələşdirmə, dövlət əleyhinə yönəlik açıq çağırışlara hazırlıq, qanunla mülki dövriyyədə olmasına yol verilməyən əşyaları əldə etmə və saxlamada ittiham olunur. Apellyasiya məhkəməsində Niyaməddin Əhmədovun şikayətinə baxıldı. Bugün qərar elan olundu. Niyaməddin bəyin barəsində sifarişlə çıxarılmış 13 il azadlıqdan məhrum etmə cəzası qüvvəsində saxlanıldı. Və bununla da Azərbaycan hakimiyyəti göstərdi ki, bütün dünya dəyişsə də onun dəyişmək fikri yoxdur. Azərbaycan hakimiyyəti göstərdi ki, İlham Əliyevin Putinlə, Lukaşenko ilə müttəfiqliyi təsadüfü deyil. Onların siyasətini, onların insan haqlarına olan nifrət siyasətini bölüşür və ona görə də bugün suçsuz bir insan Niyaməddin Əhmədov kirayədə yaşayan, heç bir maddi imkanı, daimi iş yeri belə olmayan insan terroru maliyyələşdirmək kimi absurd ittihamla mühakimə olunub. Bütün Azərbaycan xalqı, dünya birliyi bilir ki, bu sifarişli qərardır. Bu sifarişli qərarla Niyaməddin bəyə qarşı 13 il azadlıqdan məhrum etmə cəzası verilib və utanmadan o qərarı qüvvəsində saxlayırlar. Bütün Azərbaycanın və bütün dünyanın qarşısında ifşa olunmuş qərarı qüvvəsində saxlayırlar. Bir daha onu göstərirlər ki, Azərbaycan xalqına qarşıdırlar. Azərbaycan xalqından deyillər. Bütün gücləri ilə, bütün bacarıqları ilə sona qədər avtoritarizmi, diktatura hakimiyyətini qoruyub saxlamaq istəyirlər. Və görünür ki, elə belə deyilmiş də, bu adamlar bizim bütün xoş arzularımıza rəğmən hər hansı bir dəyişikliyə, islahata filana qadir insanlar deyillər. Biz nə qədər çağırışlar eləyirik ki, özünüzü zorla həmin o Putin, Maduro, Lukaşenko siyasına salmayın, xalqa doğru addım atın, hələ şans var, bu günahsız insanları azad eləyin, bu siparişli həbsləri dayandırın, Azərbaycan xalqı ilə savaşı dayandırın, hünəriniz çatsın ölkədəki işğalçı qüvvələrə qarşı mövqe bildirin. Mövqe bildirə bilmirsiniz, heç olmasa onların müttəfiqi olmaqdan imtina eləyin. Amma bunlar nə edirlər? Bütün dövlətin resursu ilə çalışırlar Azərbaycan xalqının haqlarını əlindən alsınlar, Azərbaycan xalqına divan tutsunlar. Bütün dünyanın təcrübəsi göstərir. Heç bir avtoritar rejimin, Azərbaycandakı anti-xalq avtoritar rejimin də heç bir perspektivi yoxdur. Son mərhələni yaşayırlar. Təkcə Azərbaycanda yox. Bütün dünyada avtoritar rejimlər son mərhələni yaşayırlar. Bizim istəyimiz ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti özünə də, bu millətə də daha böyük acılar yaşatmadan bu millətin önünü açsın. Hələlik eşitmirlər. Amma bir gün eşitməli olacaqlar. Kaş ki, o zaman eşitsinlər ki, artıq gec olmasın. Ona görə də bugünkü məhkəmə ilə əlaqədar olaraq biz Azərbaycan xalqının iradəsini ifadə edərək deyirik ki, Niyaməddin Əhmədova qarşı, siyasi məhbuslara qarşı bu divan tutma əməliyyatları Azərbaycan xalqına divan tutma əməliyyatıdır. Azərbaycan xalqına qarşı anti-xalq, anti-milli hərəkətlərdir. Və Azərbaycan xalqı bu sifarişli hökmləri verənləri də, sifariş verənləri də bağışlamayacaq. Sağ olun. Atasının sözü var mı? Mən də Niyaməddinin atası. Onu demək istəyirəm ki, bu məmurlar, bu Azərbaycan gənclərinin bu vətənə eşqi, məhəbbəti, torpaq qədri bilən gənclərə bu Azərbaycandakı məmurlar bir belə aqressiv olmasın. Belə bu millətin ancaq elə bir bunların acı həyatı çalışdıqları bu Azərbaycanın cəngavər belə torpaq sevən mərd
qeyrətli oğullarını sındırmaqdır. Bunların özgə vaxtıdır. Humanist hərəkətləri ancaq ermənilərə qarşıdır, ancaq vətəni dağıdıb korrupsiya eləyənlərə qarşıdır, terroru əsil eləyənləri buraxır, onlara imkan verir. Bunların ancaq, bu məmurların fikri, zikri ancaq Azərbaycan mərdlərini, Azərbaycanın tərkibini, canını, qədiyyatını çəkən olanları sındırmaqdır. Bir belə olan hadisələrin hamısında görürük ki, bunların ayrı millətə, ayrı öz həmkarlarına, hamısının öz balalarını adalarda, keyflərdə, damaqda, amma Azərbaycan oğullarını, o vətənpərvər oğullarına sındırır. Hara gedir onların qabağına agresiv hərəkətlərlə, agresiv. Bax, belə yox yerdən olan 15 il həbs bir kasıb gənc oğlun, kirədə yaşayan bir gənc oğlun, günəmuz işləyən oğlunun terrorla nə əlaqəsi ola bilər? Onun nə maliyyəcə, nə çağırışı, nə şeylər, belə maddələri onlara qoymaqla bu Azərbaycan xalqına bu qəsdir, Azərbaycan oğullarını sındırmaqdır, Azərbaycanı məhv eləməkdir. Bu beləliklə bunlar özünü nə qədir yaşayır? Nə qədir, mən xaric edirəm, belə işlərdə bütün o Azərbaycanın o namusda, qiriyyatlı cavanları, anaları, ataları, qardaşı, hamısı buna ayağa durmalıdır. Belə hakimiyyətlə razılaşmağa dəyməz, ola bilməz. Bir adamın bir ay karantin rejimini pozma maddəsi olan oğlu gətirib 15 il sırrına buna o qədər cəza verirsən 20 il əvəz olur. Bunu gətirib, belə bir insanı gətirib 15 il, 14 ilə salıb, ondan 13 ilə salıb, bunu da qüvvədə saxlayıb. Bu nə deməkdir? Bu xalqı saymamaqdır. Azərbaycan xalqını saymamaqdır. Belə bu hakimiyyət də gərək belə şeylərdə bir müəyyən bu məmurlarının üstündə dura, bir buna nəzarətçilik elə, belə həyat, belə yaşayış. Bu hadisə heç bir yerdə, heç bir ölkədə belə bir hadisə olmuyor ki. Kasıb, bir cavan uşağı heç bir işlə, heç bir terrorla, heç bir cinayət işində əli olmayan insana 15 il həbs kəsir. Bunu heç bir həyatda, heç bir ölkədə, heç bir dünyada belə bir şey olmuyor. Amma bu işlə də əlaqədar elə bizim devletler içinde de nüfuzdan düşmüşük, xalqlar içinde de nüfuzdan düşmüşük ölkəmizdə belə bu belə bir işler hamıya elə bir pis nümunu. Bütün məhkəmədə çıxış elədi ki, öz günahım deyim, nəyə günahım olub, 2 ildir deyim, mənim mühakimə edin. Əsas qoysun, ortaya qoysun ki, mən nə istəyirsən, hansı terror eləmişəm, hansı cinayət eləmişəm, ortada fakt yoxdur. Üzada bir ay karantin rejimini pozma maddəsini gətirdi 2 ilə 4 ay artırma. İstintak apara 4 ay artırdı 2 ilə gətirdi. 2 ildə axırda da belə bir qeyri qanunsuz maddələri qoydu üstünə. İndi bunu bu hakimiyyəti nə qədər olmasa bütün dünya dəyişir, heç olmasa bu indi sadar. Bu hakimiyyət gərək bunu nəzərə ala bil, bunu bu millətinə, bu xalqına qarşı belə etibarsızlıq, belə agresiv hərəkət olmaz axır. Ümid edək ki, yəqin ki, baxılacaq düzələr, nə bilmə, heç də gedişatdan elə görəklər. Bugün İlham Əliyev Putinin elədiyini eləyir. Daha doğrusu ondan əvvəl başlayır. Necə ki Putin, azad, gözəl, mütərəqqi dünyayla iç-içə yaşamaq istəyən Ukraynanı bombalayır, onun başına qradlar yağdırır, İskəndər raketləri atır, Smeş raketləri atır. Eynisi də İlham Əliyevdir. O da özünün, bax, Smeş, nə bilim, İskəndər raketi timsalında çıxış edən prokurorluğundan, məhkəməsinlə, polisinlə öz vətəndaşlarının başına mərmilər yağdırır. Suçsuz vətəndaşlarının, azadlıq istəyən, demokrat istəyən vətəndaşlarının başına mərmi yağdırır, bomba yağdırır. Putinin sonu gəldi, bitti. Mən tam qətiyyətlə deyirəm, Putin cavab verəcək. Ya da Hitler kimi bunkerdə özünü güllələyəcək. Və İlham Əliyevin qaçmağa yer yox. Adam heç dünyada baş verən hadisələri düzgün analiz edə bilmir. Heç olsa ilk nümunə kimi bugün Niyaməddin bəy ilə bağlı bir normal qərar qəbul edə bilərdi. Cəzanı, yəni qanunsuz, haqsız cəzanı yumşalda bilərdi. Ya məhkəməni təxirə sala bilərdi. Adam o kompleksdən çıxa bilmir. Bilir ki, mütləq bu suçlu insanları buraxmaq lazımdır. O kompleksin əlində əsir
yesin qalıb ki, mən bu addım atsam, insanlar düşünə bilər ki, aha, geri çəkilməyə başlar. Bax, həmin kompleksdə də Putin idi, indi onun vəziyyətinə baxın. Nə gündədir? Dünyadan təcrid olur, izqoy günündədir. Öz vətəndaşları ona qarşı üsyana başlayırlar. Mən düşünürəm ki, bu məsələ bitdi artıq İlham Əliyev və onun komandası. Çox peşman olacaqlar, çox dərindən peşman olacaqlar. Bəlkə də elə belə elədiklər yaxşıdır. Yoxsa bir axır son anda bir normal adımlar asılıydı, insanlarda biraz rəhmdillik yarana bilərdi. Qanunlar qarşısında cavab verəcəklər.